Peyğəmbərə nisbət verilən bir hədisdə belə keçir. Deyir ki, sizin davranışınıza baxıb müsəlmanlığa, islama heyran olan insanlar yoxdusa, o zaman imanınızı bir daha gözdən keçirir. Belə bir hədisi peyğəmbərə nisbət verirlər. Çox məntiqlidir. Deyir ki, siz müsəlmansınızsa, elə haqlaşmalısınız ki, sizə baxanda insanlar hidayət olsunlar. İnsanlar sizə baxanda lətləri riqqətə gəlsin. Haq yadlarına düşsün. İnsan olmaq istəsində, onların daxillərində insanlığa qarşı ki bir cazibə var. Sizə görəndə o hiss oyansın. Desin mən də yaxşı adam olacağam. Bunun yaxşı adamlığı mənim fikrimdən çıxmır. Çox yaxşı insandır. Bax bu hiss yoxdusa, bura çatmamısızsa, onda bir də baxın görün, nəyənəmisiz siz? Hansı vəziyyətdəsiz?